İndi Yosifa xanım bax bunlarla bağlı bir məlumat versin valideynlərə. Других стран много везде считают, что это аутизм. Bir də bizim suallarımızın arasında onu da Yosifa xanıma verərik. Deməli, valideynlər arasında bir nəfər var ki, 18 yaşlı uşaqda mümkündürmü dəyişikliklər etmək? Возможно ли 18 лет изменить ребёнка? Максимум дорогая Йосифа ханым. Самый старший ребенок, который у нас был и который отлично изменился, это ребенок, которому было 27 лет. Собственно, он у нас прошел уже 2 курса, и они с Божьей помощью приедут еще и летом на следующий курс. Скажем так, ребенок сильно повзрослел, то есть он может жить сейчас самостоятельно в квартире. И как бы родители очень хотят, чтобы стало еще лучше. Понятно, что в таком возрасте мы не знаем, удастся ли его вывести именно на то, как человек должен быть в 27 лет, да? Но, по крайней мере, человек сможет нормально себя обслуживать, да? Biz 27 yaşında uşaq var idi, biz onu müalicə elədik və hal-hazırda o tək öz mənzildə tək yaşaya bilir və hər şey bacarır, normal məktəbi də bitirib və çox yaxşı. 27 yaşında, bəli, təsəvvür edin və 2 kurs müalicə alıb. 2 kurs, bəli. 2 kurs müalicə neçə ay davam eləyib? 27 yaşlı, yəni 27 yaşlı uşaqdan, uşaq deyil, yəni o 27 yaşında oğlan idi. Oğlan, malikindən. Oğlandı. 27 yaşında təsəvvür edin ki, uşaq kimi davranırmışlar da ona evdə. Böyük insan, böyük insan və artıq o... Bir ay yarım gedir müalicə vaxtı. Bir kurs... Müalicə bir ay yarım davam edir. Deyək ki, 45 gün davam edir, dəzi tamaşaçılarımız. Və yaydan onlar yenə bizim yanımıza gəlmək istəyirlər. Hansı ölkədir o? İtaliyadan. İtaliyandılar. İtaliyanda və Azərbaycana gələcəklər müalicə üçün. Осталось у него умственная отсталость, то есть он может себя обслуживать, но у него как бы нет профессии, да, ну понятно, что он ее не получил. Hər şey, yəni, belə ağılla düzgün qəbul elə bilmir. Aydın məsələdir. Amma hər halda, əgər o ayrıca bir evdə yaşayırsa, demək ki, o artıq özünü normal şəkildə idarə edir ki, ayrıca yaşayır. Və onun yəqin ki, o geri qalmaq ondan ibarətdir ki, yəqin ki, məktəbə getməyib, oxumuyub. Yəni, dedi ki, profesiyası yoxdur da, bir sənəti peşəsi yoxdur da ki, o adam qazancı əldə etsin, işləsin. Onlar çünki gec gəliblər də, 27 yaşında başlayıblar. Yəni, 27 yaşında gəliblər. O naz da. Pozna bəla, da. Очень pozna. Çox gec gəliblər. Необходимо понимать, что чем раньше ребенок начинает проходить терапию, тем больше у него шансов просто, скажем так, к подростковому возрасту полностью уже выровняться, и тогда ребенок закончит школу, ребенок пойдет в институт, в общем, будет как все. А чем позднее? Başlasa, o kadar daha yüngül olacak, her şey prosesler yüngül gedəcək və rahat məktəbə, aydın məktəbə gedə bilər. Normal uşaqlar kimi məktəbə gedə bilər. Kimi, normal həyat əziz valideynlər, yenə də sizin diqqətinizə çatdırmaq istəyirəm. Əgər övladınızda belə simptomlar varsa, mən bilirəm, siz illərdir, bax elə bu dəqiqə bizi izləyən valideynlər var ki, illərdir müxtəlif psixologiya mərkəzlərinə gedirsiniz, logopedlərə gedirsiniz, psixologlara gedirsiniz, psixopedagoglara gedirsiniz, həkimlərə gedirsiniz, gedin, bunlar çox yaxşıdır. Bir valideyn ki, xəstə uşağından ötürü müxtəlif yerlərə gedir, müxtəlif qapıları döyür, bu onun valideynlik borcudur. Bunu çox gözəl edirsiniz. Amma mənim əzizlərim,